Aygün Mahmudova'da, Show News kamerası önünde gözəl ailəsi, həyat yoldaşı Kənan Əmimlə söhbət açıb. Aygün həyat yoldaşına etibar etdiyini və onu qısqanmadığını açıq-aşkar etiraf edib. Aygün Mahmudova nədən danışır? Aktrisa ilə min dənə sözlər çıxartmışlar. Aygün hansı münasibətin üstünü açdı? Mən o insanla bilirdim münasibəti. Müğənni nəyi inkar etdi? O deyil, yəni elə bir şey ola bilməz. Mahmudova kimə məsləhət verdi? Düşünməsən, fikirləşməsən, qısqanmasan daha yaxşı olar. Show News kamerasının önünə keçən Aygün Mahmudova şəxsi həyatı ilə bağlı bir sıra maraqlı açıqlamalar verdi. Müsahibəyə başlar başlamaz, Aygünə həyat yoldaşı, tanınmış rejissor və aktyor Kənan Əmimi qısqanırsınızmı deyə sual verdi. Yadınızdadırsa Kənan haqqında burada aktrisa ilə min dənə sözlər çıxartmışlar, demişlər. Yox, qısqanmıram, qəti surətdə. Mən o insanı heç vaxt qısqanmamışam. Kənanı qısqanmadığını açıq-aşkar etiraf edən Mahmudova bunun səbəbini bax bu cür izah etdi. Bilmirəm, müdrik qadın mı deyim, bəlkə zəif qadın mı deyim, bəlkə inanırsınız mən özüm-özümə bəlkə də, ya bəlkə inandığımdan da bilmirəm ki. Müğənni deyir ki, ümumiyyətlə, bu cür məsələləri düşünməsən yaxşıdır. Bəzən belə düşüncələri düşünəndə insan fikirləşdikcə siz daha heç yaxşı olmur da. Düşünməsən, fikirləşməsən, qısqanmasan daha yaxşı olar. Bəlkə də inamımdandır. Mahmudova bir zaman Kənanın ona xəyanət etməsi ilə bağlı gəzib dolaşan şayələrə də münasibət bildirdi. Biraz biri ilə daha mehriban olan kimi, daha belə şey olan kimi başlılar insanlar haqlarını. Yəni, normal, mən qınamıram xalqıda, qadın kişinin münasibətinə baxıb hər kəs özünün iradını, fikrini bildirir də. Mən o insandan bilirdim münasibəti, yəni elə tanıdığım, bildiyim biridir də, məsələn, yəni bu qədərmi mən zəifəm, bunu mən istəyə bilməyim, başa düşürsünüz özüm. O deyil, yəni elə bir şey ola bilməz. Müğənni həyat yoldaşının ona xəyanət etdiyini düşünən insanlara cavab verməyi də özünə borc bildi. Cavab verdim bu suala əvvəl, yəni təzə olanda və haqqımda da yazdılar ki, sən nə qədər görüşəysən ki, görə bilmirsən, gözün bağlıdır, görə bilmirsən bunları, amma nə bilim, mən də beləyəm də bilmirəm, ya gözüm bağlıdır, ya da ki, inamım güclüdür. Bəlkə özünü o qədər güclü sübut eləyib mənə, ispatlayıb ki, inamım güclüdür, ya da bəlkə də çox zəif qadınam ki, hiss eləmirəm. Bu ikisindən biridir.